Milli Məclisdə Qərbi Azərbaycana qayıdış hüquqi aspektlər mövzusunda ictimai dinləmə keçirilib. Tədbirdə Azərbaycanlıların indiki Ermənistandan öz dədə-baba yurtlarından kütləvi şəkildə didərgin salınması, Qərbi Azərbaycana qayıdışın hüquqi aspektləri, ermənilər tərəfindən törədilən cinayətlərin hüquqi baxımından qiymətləndirməsi və digər məsələlər barədə fikir mübadiləsi aparılıb. 1987-1991-ci il tarixlərində baş vermiş kütləvi deportasiya və soyqırımı zamanı ermənilərin Qərbi Azərbaycan ərazisində qətlə yetirdikləri şəxslərin yaxın qohumları və hadisə şahidləri müəyyən edilərək dindirilib. Baş prokurorun müavini Elmar Cəmalovun sözlərinə görə artıq qətlə yetirilən 216 şəxsdən 30 nəfər şəxsin yaxın qohumları danışdırılıb. Zərər çəkmiş şəxslərin hüquqi varisləri qismində tanınmışlar. Eyni zamanda 15 nəfər şəxsin isə Qərbi Azərbaycan ərazisində ermənilər tərəfindən deportasiya məruz qalarkən erməni əsirli şəxslər tərəfindən müxtəlif hüquqlərlə döyülərək xəsarət almaları müəyyən edilmiş həmin şəxslər və onların qohumları müəyyən edilərək zərər çəkmiş şəxs və ya zərər çəkmiş şəxsin hüquqi varisi qismində dindirilmişlər. Qərbi Azərbaycan icmasının sədri Əziz Ələkbərli isə çıxışı zamanı bildirdi ki, kütləvi deportasiya və soyqırımı zamanı qətlə yetirilənlərlə yanaşı 400-dən artıq şəxs yaralanıb, 300-ə yaxın yaşayış məntəqəsindən azərbaycanlılar qovulub, onlara fərdi təsərrüfatlar üzrə 2,5 milyard, ictimai təsərrüfatlar üzrə 17,5 milyard Birləşmiş Ştatlar dolları həcmində maddi ziyan dəyib. O, həmçinin soydaşlarımızın Qərbi Azərbaycana qayıdışını təmin etmək üçün komissiyanın yaradıldığını vurguladı. Qərbi Azərbaycan icması nəinki son 100 ildə, bütövlükdə ötən 2 əsr ərzində Qərbi Azərbaycanlara qarşı törədilmiş ədalətsizliyi qəbul etmir və bu ədalətsizliyin nəticələrini rədd edir. İcma Ümumdünya İnsan Hüquqları Bəyannaməsində mülki və siyasi hüquqlar üzrə beynəlxalq paktda, qaçqınların statusuna dair konvensiyada və digər mühüm beynəlxalq aktlarda təsbit olunmuş geriyə qayıtmaq hüququna əsaslanmaqla indiki Ermənistan ərazisindən qovulmuş azərbaycanlıların öz yurtlarına qayıtmalarına şərait yaradılmasını və oraya qayıtdıqdan sonra onların fərdi və kollektiv hüquqlarının təmin edilməsini özünün əsas hədəfi kimi bəyan edir. İctimai dinləmə zamanı həmçinin qaçqınların və məcburi köçkünlərin statusu haqqında qanundan da danışıldı. Məcburi köçkün anlayışının artıq keçmişdə qaldığı əsas gətirilərək deyildi ki, Qərbi Azərbaycan qaçqınlarının statusu haqqında ayrıca qanun qəbul edilməlidir.